İdmançılarımız təkcə yarış meydanında deyil, döyüş meydanında da öz sözlərini deyirlər. Kimi döyüşdə şücayətini göstərir, kimi də cəbhəyə yollanaraq ordumuza dəstək verir. Cəbhəyə yollananlar arasında dəfələrlə dünya və Avropa çempionu olmuş peşəkar idmançılar yer alır. Onlar idman arenalarında bir-birlərinə rəqib olsalar da, cəbhə bölgəsində çiyin-çiyinə eyni hədəf üçün döyüşürlər. Çünki bu dəfə yüksələcəyimiz zirvə yarışlardakı fəxri kürsüdən daha ucadır. Polkovnik leytinant Firdovsi Umudov deyir ki, yarış forması ilə hərbi formanın məsuliyyəti çox fərqlidir. O yarış, o savaş beynəlxalq arenada, güləş meydanında olur. Bu savaş haq savaşıdır, bu savaş qeyrət savaşıdır, bu savaş torpaqlarımızın, ana torpağın, ana vətənimizin azad olması üçün mübarizə aparırıq. Yəni orada da bayraq qaldırırıq, beynəlxalq arenada, Avropa, dünya çempionatlarında, olimpiya oyunlarında. Ancaq burada qalxan bayraq bizim gələcək nəsillərinin yaddaşına yazılacaqdır. Bu bayraq yaddaşlara yazılacaqdır. Bu bayraq qalxması, o bayrağın o Qarabağımızda dalğalanması illərlə bunu arzu eləmişik. Dünya Avropa çempionu, olimpiya çempionu olmaq gözəl hissi, gözəl andı, gözəl hadisədir. Ancaq Qarabağı azad eləmək, işğalda olan, düşməndə olan o torpağı azad eləmək, o ondan gözəl his, ondan gözəl qələbə yox. Firdovsi Umudov bir daha bəyan edir ki, idmançılarımız Qarabağ üçün savaşmağa da, o qələbəni qazanmağa da hazırdılar.